Azərbaycanın BMT-dəki daimi nümayəndəsi Yaşar Əliyev Beynəlxalq Təşkilatının Təhlükəsizlik Şurasında Azərbaycan və Ermənistan münasibətlərinin yenidən gərginləşməsi məsələsinə toxunub. Bakı əmindir ki, İrəvanla münasibətlərin normallaşdırılmasının alternativi yoxdur və sülh sazişi imzalamağa hazırdır. Diplomat sərhəddəki vəziyyəti Ermənistanın təhlükəli revanşist ideyalarının nəticəsi kimi qiymətləndirib. Azərbaycanın Müdafiə Nazirliyinin məlumatına görə, Ermənistan Silahlı Qüvvələrinin bölmələri dövlət sərhədinin Kəlbəcər və Laçın rayonları sayəsində ölkəmizə qarşı geniş miqyaslı təxribat törədib. Azərbaycan 7 şəhid verib, 10 hərbçimiz yaralanıb.